Salam əziz izləyicilərim. Bugün sizə Yeni Ramada 100 Akasi Şadlıq Sarayının yaxınlığında 4 sot torpağın içində yerləşən 4 taxlı bu gözəl mənzili sizə təqdim edirəm. Əziz izləyicilərim, bu yerdə hamı bilir ki, torpağın sotu ən azından 25 min manatdır. Çox gözəl yaşayışlı özünə tikilmiş evdir. Qiyməti 145 min manat. Evin də torpağın da qupçası var, paket qupçadır. Əzizlərim, bu gördüyünüz kimi evimizin həyətidir. Həyət də navesi, qışda kölgəliyi, yayda da yağışdan, qardan daldalanmaq yeri var. İndi isə buyurun evimizlə sizi tanış edim. Əzizlərim, bir otaq həyətdədir. Evin içində yerləşən 4 otaq da maşallah o qədər böyükdür ki, yəni otaqlar çox böyük-böyükdür. Baxanda da görəsiniz. Bura sanuzel. Sanuzel ilə ədəb yolu ayrı-ayrılıqdadır. Bura mətbəx. Bura evimizin qonaq otağı. Bura ailə yataq otağı. Burada da yenə belə bir yataq otağı. Əzizlərim, qeyd etdiyim kimi evin qiyməti 145 min manatdır. Real alıcı üçün qiymətləndirmə olacaq.